Buradan bu videonu çəkirəm. Xəbərdarlıq eləyirəm. Mənə ziyan vuran insanlar. Qalınçaq kəndinin oğru sakinləri Kərimov Seymur Oqtayoğlu, Dədəliği Məcidov Mayis İlyazoğlu, Mayisin arvadı Kərimova Züleyxa Sərxan qızı, Seymurun qardaşı Kərimov Elnur Oqtayoğlu, bir də Xəlilov Yaşar Sanifoğlu, Zərbəliyev Nicat Səməndəroğlu, Hüseynov Füzuli Hümmətoğlu, bir də Hacıyev Təbriz Ağabalıoğlu. Mənə vurduğu ziyanı ödəməsəz başınız ağrıyacaq. Heç yerə də güvənmün. Bilirəm haralara suka agent işləyirsiniz. Elə o işlədə o agentlərin də adını çəkəcəm. Yaxalarını verəcəm lazım olan yerə. Zəhmət çəkin. Mənə olan borcunuzu vurun kartıma. Yoxsa sizin ağzınıza bir ləmbə qoyacağam. Sən Yaşar, inəyimi aparırdın, pulun vermirdin. 310 manat pulumu oğrayırdın. Dalınca gətirdiğin arvadımın yoburu. Zərbəliyev Nicat Səməndəroğlu 150 manat pulumu oğrayıb aparırdı. Zəhmət çək, gətir ya inəyimi ver, ya inəyimin pulunu vur kartıma. Oğradığın pulu ver. Sən Nicat, səni biyabur eləyəcəm. Xəqani adında polisə rüşvət verirdin ki, şikayətə baxma. Sən Təbriz. Güvənirdin haralarasa. Daha adını çəkmirəm, qorxmuram da çəkmirəm adını. Sən Seymur güvənirsən, zəhmət çəkin, mənə vurduğu ziyanı ödəy onu. Binamus oğrilər, sukalar, insan alverçiləri, ermənilər.